Hədislərdə var ki, tez küsən, tez inciyən, gec razı olan adamlarda, gec barışan adamlarda xeyir yoxdur. Tez küsüb, gec barışan adam var. Gəlib day üzr istəyir, çək çevirə salır, möhkəmliyi burada eləyir, qətiyyət edir. O adamlarda xeyir yoxdur. Əksinə, gec inciyib, tez barış. Hər şey xətrüvə dəyməsin və tez də üzrü qəbul elə. Həm özün rahat yaşam, başqalarını rahat elə. Şəxsi məsələlərdə sərtlik lazım xüsusiyyət deyil insana. İnsanlar üçün keç, güzəştli ol, yapışıb dayanma bir şeyin üzərində, zəhləsini tökmə adamların, möhkəmliyi bu yerlərə saxlama, sərtliyi bu yerlərə saxlama.